Çünki əsas məsələ o ad. O ad elə bir şeydir ki, onu sən 30-da da milyonçu eləyə bilərsən, 40-da da milyonçu eləyə bilərsən, 50-də də milyonçu eləyə bilərsən, 60-da da milyonçu eləyə bilərsən. O ad eləyir səni. Kimsə olur. Amma o deyilsə, yəni sən o adı batırdınsa, sən artıq o şansı qaçırtmış olur. Bəzən insanlar deyir, hər şey şansa bağlıdır, həmişə bəxtə bağlıdır. İnsanın məsəl üçün şansı gərək olar, bəxti olar, nə bilim, naxışı gətirər. Deyirlər də, düzdür. Amma bu naxışın gətirən momentində də sənin gərək adın ad ola, şərəfin şərəf ola, tərbiyən tərbiyə ola, mədəniyyətin mədəniyyət ola. O şans gətirəndə o gərək ola ki, sən o şansın belinə minib uçasan. Amma insanların hamısına şans gəlir. Hamısına o imkanlar gəlir. Amma onların o adı uyğun olmadığına görə o şansı qaçırırlar. O statusu qaçırırlar. O milyonları, milyardları qaçırırlar. Başa düşmürlər ki, ən dəyərlisi addır, adı itirmə. Ona görə mən sənə adını həmişə təmiz və uca saxlamağı arzu edirəm.